Salam müəllimlər, axşamınız xeyir olsun. Mən bu gün MİQ və sertifikasiya bağça imtahanına hazırlaşan müəllimlər üçün mövzu 13, yəni məktəbəqədər təhsil modellərindən danışacağam. Mövzumuz çox maraqlı, eyni zamanda yadda qalan mövzudur. Sadəcə biraz diqqətli olmaq lazımdır. Demək, Montessori modeli 1900-cü ildə Romada yaranıbdır. Yaradıcısı Maria Montessori olubdur. Bu modeldə əsas məsələlərdən biri də uşağa sərbəstliyin verilməsidir. Yəni burada belə bir fikir qeyd olunur ki, uşaq yeriməyi və danışmağı öz-özünə öyrəndiyi kimi, oxumağı və yazmağı da öz-özünə öyrənə bilər. Bu demək ki, biz uşağa sərbəstlik veririk, özünü kəşf etməsinə və özünü tanımasına şərait yaradırıq. Və Montessori modelində 3 əsas tərəf var. Bunlardan biri, bir qrupda müxtəlif yaşlı uşaqlar toplanır, yəni qrup qarışıq olur. Böyük uşaqlar kiçik uşaqlara rol modeli oynayır. Yəni böyük uşaqlar nümunəvi olmalıdırlar ki, kiçik uşaqlar onlardan öyrənir. Və qrupda da təbii ki, uşaqlar qarışıq olur. Yəni böyük də olur, kiçik də olur, orta da olur. Bütün qruplar yəni qarşı şəkildə yerləşdirilir. Daha sonra uşağın ehtiyaclarına uyğun təlim materiallarla təmin edilir. Aydın məsələdir ki, Montessori modeli dedikdə ilk ağlımıza elə materiallar gəlir. Çünki burada materiallar həddindən artıq çoxdur və bu materialdan istifadə üçün hər bir uşağa sərbəstlik verilibdir. Yəni uşaqlar istədiyi zaman istədiyi materialdan istifadə edə bilirlər. Sərbəst şəkildə hansı materialı istəsələr, rahat şəkildə gedib onu götürüb istifadə edə bilirlər. Bu da elə Montessorinin əsas özəlliklərindən biridir. Daha sonra bu ehtiyacları anlayan və uyğun şəkildə qarşılayan müəllim qrupla işləyir. Aydın məsələ ki, yəni Montessori modelində də yəni müəllim var və müəllim bu prosesləri müşahidə edir və istiqamət verən bir şəxsdir. Montessori modelində uşaqlar bir sıra üstünlüklər qazanırlar ki, bunlar özgüvəndir, səliqədir, məsuliyyətlilikdir, məqsədyönlülükdür, başqalarına hörmətdir. Təbii ki, biz uşağı şəxsiyyət kimi yetişdiririksə və ona sərbəstlik veririksə və sərbəst fikrini ifadə etməyə şərait yaradırıqsa, təbii ki, bu keyfiyyətlər də uşaqda sərbəst şəkildə formalaşacaq. Biz əgər onun fikrinə hörmət etməsək, biz təbii ki, özgüvəndən danışa bilmərik. Yəni bunların hamısının başında uşağa şəxsiyyət kimi yanaşmağımızdır və onu dəyərli hiss etdirməyimizdir. Bunlar olandan sonra təbii ki, uşağın da şəxsiyyət kimi formalaşmağı normaldır. Daha sonra əsas məsələlərdən biri də qeyd olunur ki, nə üçün Montessori yanaşması? Ona görə ki, burada uşaqlarda liderlik bacarığı önə çıxır. Yəni uşaq özünü lider kimi hiss edir. Belə deyim də, bu Montessori modelində indi burada bölmələr var, orada geniş şəkildə izah eləyəcəm. Burada yəni müəyyən zonalar var ki, hər zonada uşaqlar tək başına işləyə bilirlər. Ümumiyyətlə bu zonalarda qrup daxilindədir. Yəni bir otaqda uşaqlar hamısı bir-birini görə bilir. Sadəcə ara kəsmələrdə stollar olur ki, o stollar, yəni təxminən stol deyək də ona, stollar yəni müəyyən mənada otağın ara kəsmələrini kəsir, amma uşaqlar rahat şəkildə bir-birlərini görə bilirlər ki, yəni kim nə işləyir, yəni bir-birini görə bilirlər. Və otaq zonalara bölünübdür ki, indi qeyd eləyəcəm, günlük yaşamdır, duyğudur, riyaziyyatdır, nitq inkişafıdır, kosmik təlimdir. Belə, yəni zonalara bölünüb, hər bir uşaq istədiyi zonada işləyir və istədiyi fəaliyyətdən məşğul olur. Bu da təbii ki, uşaqda liderlik bacarığını formalaşdırır. Uşaq özünü lider kimi hiss edir, özünə dəyər verir, onda özgüvən yaranır. Təbii ki, biz uşağa dəyər versək, onun belə deyək, fikrinə önəm versək, o yəni özünü ən üst səviyyədə görə biləcək. Bizim də məqsədimiz zaten uşaqları kiçik yaşlardan özgüvənli böyütməkdir. Daha sonra öyrənmə fəaliyyəti sakit və sərbəst mühitdə keçir. Təbii ki, burada yəni mühit sakitdir. Uşaqlar sərbəst şəkildə istədiyi materialdan istifadə edirlər. Yəni çox rahat bir mühit təşkil olunubdur. Və uşaqların fərdi xüsusiyyətləri ortaya çıxır. Aydın məsələdir ki, bu zonalarda uşaqlar fərdi şəkildə məşğul olur və onların fərdi xüsusiyyətləri ortaya çıxır. Məsələn, belə deyək, orada hər hansı vəsait var, belə bir vəsait var ki, uşağın kiçik motorikasını inkişaf elətdirir. Müxtəlif düymələrdir, müxtəlif zamoklardır, müxtəlif bağlanan iplərdir ki, uşaqlar onu açıb, belə deyək də, bağlayaraq, məsələn, kiçik motorikasını inkişaf elətdirir. Məsələn, uşaq onu açıb bağlamağı bacarmalıdır.
Təbii ki, bunu açıb bacaran öz köynəyinin də düyməsini açıb bağlayacaq, ayaqqabısının da bağını açıb bağlayacaq. Bu da nə deməkdir? Bu da onun fərdi xüsusiyyətlərini ortaya çıxarmasıdır. Artıq müəllim müşahidə edir ki, bu uşaq yəni bunları bacara bilir. Təbii ki, bacara bilirsə, artıq biz görürük ki, o uşağın fərdi xüsusiyyətləri bunlardır da, bunu bacarır və ya da orada digər məsələn pomidor doğraya bilirsə, artıq biz deyirik ki, bu uşaq sərbəst şəkildə günlük yaşama hazırdır, özünü idarə edə bilər, özünə hər hansı bir qida hazırlaya bilər. Biz təbii ki, indi müasir dövrdə bizim yaşam tərzimizdə belə bir şeylər biraz ziddir. Yəni biz çalışırıq ki, hər şeyi uşağa hazır verək, amma biz bunlardan birazca yəni kənarlaşmalıyıq, birazca uşağa sərbəstlik verməliyik. Uşaq özünü idarə etməyə bacarmalıdır. Uşaqlar 1-ci sinifdə hələ də köynəyinin düyməsini bağlaya bilmir. Niyə? Çünki o uşaq o qədər valideyn nəzarətində olubdur, o qədər valideyn onu belə deyək də sərbəst buraxmayıb ki, uşaq yəni yenə də anasının qayğısına ehtiyac duyur. Halbuki yəni onlar məktəbə hazırlıq dövründə uşağın bacara biləcəyi bir davranışlardır, daha doğrusu vərdişlərdir. Yəni günlük yaşam da məhz onu deyir. İndi gələk Montessordakı bölmələrə. Demək, Montessorda 5 bölmə var. Günlük yaşam, duyğu, riyaziyyat, nitqin inkişafı və kosmik təlim. Və Montessorda qrup da elə məhz bu zonalara görə bölünübdür. Yəni bildiyiniz qrupda, bir otaqda bu zonalar qeyd olunubdur. Ara kəsmələr qeyd elədiyim kimi stollardan ibarətdir ki, yəni aranı stollar kəsibdir, amma uşaqlar bir-birini görə bilirlər. Və zonalarda aydın məsələdir ki, məsələn, ara kəsmələr qeyd olunubsa, riyaziyyat zonasına riyaziyyata aid vəsaitlər var, nitq zonasına nitqə aid vəsaitlər var. Yəni uşaq istədiyi zonaya keçib, istədiyi vəsaitdən istifadə edə bilər. Və günlük yaşam o deməkdir ki, uşaq məsələn günlük belə deyək də yaşamda özünü idarə etməyə bacarmalıdır. Köynəyinin düyməsini bağlamalıdır, saçını daramalıdır, ayaqqabısının bağını bağlamalıdır. Məsələn, dişlərini fırçalaya bilməlidir. Yəni istəsə hər hansı bir xörəyi hazırlamalıdır. Günlük yaşamda belə deyim, Montessorda qeyd olunubdur ki, hətta orada pomidor verir, uşaq bıçaqdan istifadə eləyir, rahat şəkildə pomidoru doğrayır və ya hər hansı özünə sadə xörəklər hazırlayır. Yəni burada məqsəd uşağın gündəlik özünü idarə etməsidir, yəni. Ki, yəni rahat şəkildə idarə edə bilirmi? Hazırda elə uşaq var ki, hələ də qaşıqdan düzgün şəkildə istifadə edə bilmir. Bu belə deyək də bizim onlara daha çox qayğı göstərməyimizdən irəli gəlir. Biz istəyirik ki, onlar əlini heç bir şeyə vurmasın, edə bilməz. Birdən edə bilməz, birdən bacarmaz. Bu məsələlər uşaqları hər şeydən geri salır. Yəni çalışmalıyıq ki, edə bilməzləri biz aradan qaldıraq. O səhv edəcək, düzgün etməyəcək, amma axırda edəcək. Yəni çalışmaq lazımdır ki, bu şəraiti ona sunaq. Daha sonra duyğu. Duyğu yəni bizim bildiyimiz iyi bilmədir, dad bilmədir, eşitmədir, görmədir, takdirdir. Bu duyğuları inkişaf etdirməkdən ötürü Montessorda vəsaitlər var. Məhz o vəsaitlərdən istifadə edərək uşaqlar yəni özlərini inkişaf etdirə bilirlər. Daha sonra riyaziyyat. Riyaziyyat aydın məsələdir ki, burada da yəni bizim belə deyək də təhsil sistemimizdə olan kimi, yəni toplamadır, çıxmadır, vurmadır, bölmədir. Buna uyğun vəsaitlər var orada. Onların vəsaitləri daha çox 10 dairəsində olur. Yəni məsələn məktəbə hazırlıqdırsa, onların məsələn vəsaitləri daha çox 10 dairəsində olur. Və qeyd edeyim ki, onların vəsaitlərinin ən azı 90-95% taxtadan ibarətdir. Taxtanın müxtəlif belə deyək də rəngləridir. Məsələn, yaşıl orada çubuqlar, qırmızı çubuqlar var orada, yaşıla bəzənmiş çubuqlar var, materiallar var, çoxdur orada materiallar. Amma demək olar əksəriyyəti taxtadandır. Daha sonra taxtadan da olmağı, yəni onun hiss etməsi ilə əlaqəlidir. Məhz onun sensor duyğusunu inkişaf etdirmələrindən əlaqəlidir. Daha sonra nitqin inkişafı. Nitqin inkişafı bizim savad təlimi ilə əlaqələndirə bilərik. Burada yəni uşaqlar hərfləri öyrənirlər, hərflərdən sonra hecaları öyrənirlər, sözləri, cümlələri öyrənirlər və bunun üçünsə müxtəlif metodlar var orada, müxtəlif vəsaitlər var orada. Məsələn, qumdan istifadə edərək uşağa əvvəlcə hərfi necə yazmaq lazım olduğunu öyrədir. Orada müxtəlif qulaq çöplərindən istifadə edərək, puantilizm texnikasından istifadə edərək hərflərin yazılmasını öyrədirlər. Uşaq əlini batırır boyaya hərflərin yazmasını. Hərfdən başlayır, daha sonra hecaya keçir, hecaları birləşdirir, sözlər yaradır.
şəkillərdən istifadə edir, uşağın lüğət ehtiyatını artırır. Yəni belə deyək də, vəsaitlərin sayı hesabı yoxdur. Cürbəcür vəsaitdən istifadə edərək uşağın nitqinin inkişafı üzərində fokuslanırlar. Daha sonra kosmik təlim. Kosmik təlimdə o deməkdir ki, yəni uşaq yer kürəsini tanımalıdır. Kosmik belə deyək də, kainatda nələr olduğunu, bütün qanunauyğunluqları öyrənməlidir. Məsələn deyək, planetlər haqqında məlumat əldə etməlidir. Planetlər, neçə planet var, planetlər haqqında məsələn səhnələşdirmə edə bilər də, yəni adi orada müxtəlif vəsaitlər olur ki, planetlərin düzülüş qaydasını qeyd edir ki, hansı ardıcıllıqla düzülür, hansı böyükdür, hansı kiçikdir, günəş, ay, nə bilim, cürbəcür kainatla bağlı, yəni kosmikdən bağlı xəritələr orada açırlar, müxtəlif qlobuslar açırlar. Yəni bu mövzunun da belə deyək də imkanları genişdir. Yəni uşaqlara hər cəhətdən məlumat ötürürlər. Hətta bizdə də, yəni bizim bağçalarda da təşkil olunur. Yəni keçən ay mən statuslarda gördüm, bir çox müəllimlər paylaşmışlar, yəni bu kosmik təlimlə bağlı çox maraqlı məşğələ təşkil etmişdilər. Uşaqlara belə kosmonavt kimi geyindirmişdilər, planetləri düzmüşdülər, uşaqların əllərinə planetlərin belə şəkillərini vermişdilər. Çox maraqlı belə deyək, tədbir ortaya çıxartmışdılar. Daha sonra gəlirik nəzərə əsasına. Bir də onu qeyd edeyim ki, Montessori'nin ümumiyyətlə bu yerə qədər gəlməsi, uşaqları inkişaf etdirməsi məhz əngəlli uşaqlarla əlaqədardır. Burada qeyd olunduğu kimi hiperaktiv və Down sindromlu uşaqlar üçün nəzərdə tutulub. Amma ümumən, yəni onun bu yerə qədər gəlməsinə əsas məsələ məhdudiyyəti olan uşaqlarla bağlıdır. Çünki o, əqli cəhətdən geri olan uşaqlarla işləyib. İlk fəaliyyəti elə onlardan başlayıbdır. Universitet nəzdində, xəstəxanada o asistant kimi çalışıbdır. İlk fəaliyyəti də məhz elə oradan başlayır. O uşaqlardan başladı və o uşaqlara fərdi yanaşmağı da elə məhz oradan öyrəndi ki, uşaqlara fərdi yanaşmaq lazımdır ki, uşaq öz potensialını ortaya qoya bilsin. Məhz elə onlardan. Çünki onlar əqli cəhətdən geri olan uşaqlar üçün orada xəstəxanada şərait yaradılmırdı. Bir otaq olurdu və o otaqda nə ünsiyyət yaratmaq üçün şəxslər olurdu, nə onların oynaması üçün oyuncaqlar olurdu. Otaq sadəcə boş idi. Bu vəziyyət təbii ki, Montessori'yə çox təsir etmişdi. Ona görə də onlara vəsaitlər gətirmişdi, müxtəlif parçalar, müxtəlif qutular gətirmişdi və o görmüşdü ki, uşaqlar bunları oynadıqca irəli gedirlər və inkişaf edirlər. O da qərara gəlmişdi ki, belə yəni əqli cəhətdən geri olan uşaqların inkişafı öyrənməsi, yəni tibbin yox, pedaqogikanın üzərinə düşməlidir. Yəni təkcə tibb onları belə deyək də müalicə edib irəli apara bilməz. Bu, yəni onlardan əlaqəli deyil. Bunu pedaqoqika öyrənməlidir və bu uşaqlardan pedaqoji şəkildə işləmək lazımdır. Və ondan sonra artıq davamlı şəkildə müxtəlif layihələr irəli sürdü, müxtəlif bağçalar, məktəblər açdı. Məhz elə oradan başladı onun kökü. Və ona görə də elə hazırda, yəni heç məhdudiyyəti olmayan uşaqlar üçün də əsas onun məqsədi, əsas irəli qoyduğu fikir uşağa fərdi yanaşmaqdır, ona müstəqillik verməkdir. Çünki o oradan gördü ki, uşağa fərdi yanaşanda o şəxsiyyət kimi inkişaf edir, o özünü tapır. Ona görə də elə o şəraiti yaratdı. Hazırda da yəni heç belə deyək də məhdudiyyəti olmayan uşaqlara da fərdi yanaşılır və onları şəxsiyyət kimi formalaşdırılır. Yəni məhz oradan başlamışdım. Daha sonra nəzərə əsasını koqnitiv konstruksiya təşkil edir. Bu arada qeyd edeyim ki, Montessori modeli 4 mərhələdən ibarətdir. Amma bağça dövründə biz onun birinci mərhələsindən istifadə edirik. Yəni 1-6 yaş. O da 2 yerə bölünür. 1-3 yaş şuursuz mərhələdir. 3-6 yaş şuurlu mərhələdir. Amma ümumən 4 mərhələsi var. Daha sonra müəllimin rolu. Montessori'da müəllimin rolu gözə görünməz icra edici rolunda çıxış edir. Gözə görünməz icra edici o deməkdir ki, yəni ki, uşaqlara müdaxilə etmir. Onun belə deyək də fəaliyyəti kənarda olaraq uşaqlara müdaxilə etmədən müşahidə etməkdir. Sadəcə istiqamət verə bilər. Yəni onun fəaliyyəti orada o qədər yoxdur ki, hətta ona gözə görünməz də deyirlər. Yəni gözə görünmür də onun fəaliyyəti.
kənarda durub əyləşir, yəni müdaxilə etmədən uşaqların fəaliyyətini izləyir. Hətta Google-a vursanız çıxar, orada Montessori ilə uşaqların şəkilləri var. Orada belə Montessori qrupun belə deyək də, otağın kənarında əyləşibdir, uşaqları müşahidə edir. Demək olar ki, onun şəkillərinin çoxu o formadadır. Yəni o ya ortada əyləşir, uşaqlar kənarında cürbəcür maraqlı şəkillər var ki, hamısında da yəni müdaxiləsiz, ancaq kənardan izləyən bir imajı verir yəni. Və gözə görünməz olmağı da məhz onun müdaxilə etməməsinə əlaqəlidir. O qədər müdaxilə etmir ki, onun fəaliyyəti hətta gözə görünməz kimi qeyd olunur. Daha sonra Reggio Emilia modeli. Reggio Emilia modeli 1944-cü ildə Reggio Emilia qəsəbəsində yaranıbdır. Yaradıcısı Loris Malaguzzi'dir. Ümumiyyətlə Loris Malaguzzi ibtidai sinif müəllimi olubdur. O dövrdə 2-ci Dünya müharibəsindən sonra vəziyyət elə gətirmişdi ki, kasıb ailələrin övladları təhsil ala bilmirdi. Ona görə də valideynlər qərara gəlir ki, bələdiyyələrlə birləşib bir bağça açsınlar. Və elə də oldu. Onlar bir bağça açırlar və onun başına da Loris Malaguzzi'ni gətirirlər. Daha sonra Loris Malaguzzi o belə deyək də bağçaya rəhbərlik etməyə başlayır. Sonra artıq Reggio Emilia qəsəbəsindən sonra başqa ölkələrdə də bu bağça eyni adda, yəni açılmağa başladı. Bəzən müəllimlər çaşırlar, elə bilirlər ki, bu Reggio Emilia insan adıdır. Xeyr, bu qəsəbə adıdır. Sadəcə orada yarandığına görə bu qəsəbənin adı belə deyək də qoyulubdu ona. Məsələn, Maria Montessori modelindən qaynaqlanır. Bəzən deyirlər ki, hə, yəqin Maria Montessori modelini yaradıbsa, Reggio Emilia da Reggio Emilia'nı yaradıbdı. Xeyr, bu belə deyil. Reggio Emilia orada qəsəbə adıdır. Onun yaradıcısı Loris Malaguzzi'dir. Bunu qarışdırmayın. Bu arada qeyd edeyim ki, Loris Malaguzzi 100 dil şeirinin müəllifidir. Hətta bunu Instagramda da səsləndirmişəm, keçid edib dinləyə bilərsiniz. Çox maraqlı, çox anlamlı bir şeirdir. Orada qeyd edir ki, uşağın deyir 100 dili var, amma deyir onun 99'unu onun əlindən alırlar. Ona görə deyir uşaq dilsiz qalır. O özünü tam şəkildə ifadə eləyə bilmir. Tam şəkildə inkişafını ortaya qoya bilmir. Yəni onun bütün fəaliyyətini, yəni şərait yaratsalar və onun əlindən heç bir şey almasalar, o özünü tam şəkildə ortaya qoyar və şəxsiyyət kimi formalaşır. Təsəvvür edin, onun 99'unu əlindən alırlarsa, bir dənəsi ilə bu uşaq nə qədər mücadilə eləyərək inkişaf eləyir. Amma onun əlindən almasalar, o daha da inkişaf eləyə bilər. Daha sonra Reggio Emilia modeli əsas cəhətləri ondan ibarətdir ki, uşaq mərkəzləşmiş sistemi olur. Yəni uşaq mərkəzdədir. Onun əsas məsələ, əsas hədəf, yəni uşağın inkişaf etməsidir. Daha sonra ailə ilə müəllimlərin qarşılıqlı əlaqəsi. Bu arada qeyd edeyim ki, bu modellərin üçündə də var, yəni ailə ilə əməkdaşlıq, ailə ilə əlaqələr, amma Reggio Emilia'da daha çoxdur ailə ilə əməkdaşlıq. Əgər testlərdə düşərsə, bilin ki, ən çox ailə ilə əməkdaşlıq Reggio Emilia modelinə aiddir. Daha sonra Montessori'da qruplar qarışıq idi, amma Reggio Emilia'da 4 ay 3 yaş 1'dir, 3 6 yaş 1'dir. Yəni 2 qrupdan ibarətdir. Daha sonra belə bir sual verilibdir ki, nə üçün Reggio Emilia məktəbi? Ona görə ki, burada uşaqlar əsl vətəndaş kimi böyüyürlər, öz problemlərinin öhdəsindən özləri gəlirlər, kollektiv işləməyə bacarırlar. Bu arada qeyd edeyim ki, Montessori'da qeyd olunurdu ki, uşağın fərdi xüsusiyyətlərini ortaya çıxardır. Amma Reggio Emilia'da isə kollektiv işləməyi öyrədir. Daha sonra bu Reggio Emilia ilə Montessori'nin oxşar cəhətləri var. 4 dənə oxşar cəhəti var. Birincisi uşağın mərkəzləşmiş olması, uşaqlara mərkəzləşmiş olması, daha sonra yaradıcılığın əsas götürülməsi, uşaqların sərbəst inkişafının dəstəklənməsi və ailələrlə əlaqələrin qurulması. Bunlar, yəni bu iki modelin oxşar cəhətidir. Amma ailə ilə ən çox əməkdaşlıq edən Reggio Emilia'dır. Baxmayaraq ki, burada oxşar kimi verilibdir, amma ən çox Reggio Emilia modelinə aiddir. Daha sonra yəni burada ümumiyyətlə Reggio Emilia modelində qeyd olunur ki, yəni uşaqlara çox belə deyək də, burada da müstəqillik verilir. Burada mühit çox rahatdır.
müəllimlər, yəni valideynlər gəlir bağçada müəyyən məlumatlar əldə edirlər, müxtəlif məlumatları öyrənib gedib evdə bunları tətbiq edirlər. Bunun üçün orada çox gözəl şərait yaradılıbdır. Hətta Reggio Emilia modelində Piazza adlanan, yəni foyer adlanan bir yer var ki, bütün iclasları burada təşkil edirlər, müxtəlif görüşlər təşkil olunur. Daha sonra uşaqlar sərbəst şəkildə istədikləri vaxt gedib aşbazdan belə deyək də xörəklər hazırlaya bilirlər. Onların menyuları mətbəxin qapısının üstündə vurulur. Yəni rahat şəkildə uşaqlar bilirlər ki, məsələn, bu gün nahara nə hazırlanacaq, onun şəkli artıq mətbəxin qarşısında vurulur. Daha sonra burada yəni atölyələr ən çox əsas özəlliklərindən biri burada atölyələrin olmasıdır. Yəni Montessori-də əsasən biliyə əsaslanırdısa, Reggio Emilia modelində isə əsasən master klass xarakterlidir. Yəni qrup otağında da belə deyək, müxtəlif heykəllər hazırlaya bilərlər, müxtəlif sənət işləri hazırlaya bilərlər. Həmçinin bağçadan kənarda da bu kimi fəaliyyətlərdə məşğul ola bilirlər. Yəni gedib həyətdə də müxtəlif otlardan belə deyək də istifadə edərək müxtəlif işlər hazırlaya bilirlər. Bunlarda da portföyü var. Yəni uşağın bütün sənədləri portföyünün içində olur və lazım olanda valideynə təqdim edə bilirlər. Əl işlərini divardan da asa bilirlər və ya belə deyək də qovluqla fayllara yığıb müxtəlif rəflərə də yerləşdirə bilirlər. Daha sonra əsas suallardan biri də, özəlliklərindən biri də bircə qurmadır. Hətta müsahibədə belə, yəni bu sualı vermişlər keçən dəfə. Bircə qurmanı və flowchartı vermişlər müdirlərin müsahibəsində. Təbii ki, tərbiyəçilərin müsahibəsində də mütləq qarşılarına çıxacaq. Demək, bircə qurma tərbiyəçi müəllimlə uşaqların əməkdaşlığına əsaslanır ki, əsas məsələ uşağın öyrənmə qabiliyyətinin artırılmasıdır. Elə bunu bu formada da yadda saxlayın. Daha sonra gəlirəm flowchart, yəni blok sxem. Blok sxem də o deməkdir ki, uşaq keçmişdə nə bilir, indi nə bilir, gələcəkdə nə biləcək. Yəni keçmişdən indikini müqayisə edir, gələcək üçün hər hansı bir blok sxem hazırlayır ki, gələcəkdə nələr ola bilər, hansı nəticələr əldə edə bilərik. Yəni onun üçün bir belə deyək də cədvəl hazırlayır. Reggio Emilia modelinin nəzərə əsasını sosial konstruksiya təşkil edir. Bu arada qeyd edeyim ki, Montessori-nin nəzərə əsası Piaget-dən qaynaqlanır. Vygotsky-nin nəzərə əsası Reggio Emilia modelinin nəzərə əsası Vygotsky-dən qaynaqlanır. Piaget idraka fokuslanıb, öyrənməyə fokuslanıb. Reggio Emilia modeli isə sosial mühitə fokuslanıb. Yəni ətraf mühiti əsas götürür, amma Montessori ətraf mühiti yox, zəkanı, öyrənməni daha çox əsas götürür. Daha sonra bir də onu qeyd edeyim ki, Reggio Emilia modelində belə deyək də 3 mühit var. Demək, birinci mühit uşağın özü, ikinci mühit müəllimi, üçüncü isə demək, birinci özüdür, ikinci müəllimi, üçüncü ətraf mühitdir. Bu mühitlər uşağın öyrənməsində vacib olan amildir. Yəni birinci müəllim uşağın özüdür. Özü-özünə öyrənə bilər, kəşf eləyərək öyrənə bilər. İkinci müəllimdir ki, müəllim istiqamət verir və uşaq da rahat şəkildə öyrənir. Ona görə ikincini müəllim qeyd olunur. Üçüncü də ətraf mühit ona görədir ki, uşaq kəşf eləyərək, ətraf mühitdən bəhrələnərək öyrənir ki, onu da üçüncü müəllim kimi hesab edir. Daha sonra Reggio Emilia'da, yəni müxtəlif belə deyək də otaqlarında istifadə olunan bir sıra üsulları qeyd eləyib. Bunlar da sensorlu masa üzərində qumla qazmaq və tökmək. Daha sonra rəssamlıqla bağlı təcrübə aparmaq, kağızda və ya digər materiallarda rəsm çəkmək. Böcəkləri, yarpaqları, çiçəkləri kəşf etmək, oyun meydançasında tapdıqları əşyaları sıralamaq və toplamaq. Uşaqların fikirlərini ifadə etməsi və aralarında söhbətləri təşviq etmək üçün müzakirələr planlaşdırmaq, foto şəkilləri, müzakirələri, videolar və ya səs yazıları vasitəsilə uşaqların fikirlərini qeyd etməyə həvəsləndirmək, rəqs etmək, qaçmaq, digər fiziki hərəkətlər, musiqi məşğələləri, ətraf mühit haqqında bilik qazanmaq üçün açıq havada oynamaq və araşdırmaq, uşaqların öz aralarında və uşaqlarla müəllimlər arasında əməkdaşlıq və problemlərin həllini təşviq etmək. Zaten bunların hamısı bizim bağçalarda tətbiq olunur. Yəni burada qeyri-adi bir şey yoxdur. Elə bilin ki, incəsənət hissəsi bizim bağça ilə əlaqəlidir. Montessori-də isə elə bilin ki, bilik hissəsi, idrak hissəsi bağça ilə əlaqəli idi.
burada daha çox öyrənməyə yox, master klasslığa yəni fokuslanıb. Yəni burada uşaq bir növ elə bilin ki, uşağı master klassa göndərmisiniz. Xörəklər hazırlayır məsələn. Məsələn, hər hansı heykəllər hazırlayır. Yəni burada iş görür də, yəni incəsənətlə məşğuldur. Amma Montessori-də birə-bir öyrənir də, riyaziyyat öyrənir, nitq öyrənir. Yəni burada artıq bir dərs xarakterlidir. Daha sonra burada yəni bir müəllim, yəni 3 il ərzində eyni müəllim çalışır bu qruplarda. Yəni uşaqlara dəstək olur. Yəni 3 ildən sonra dəyişə bilər də, yəni 3 il yəni eyni müəllim çalışmalıdır mütləq. Bizdə də elədir də. Adi məsələn bir bağçaya bir müəllim düşəndə 3 ildən sonra əslində yer dəyişməlidir. Çünki uşaqlar o müəllimə adaptasiya olur. O sonradan birdən-birə dəyişsə düzgün hesab olunmur. İndi bilmirəm indiki sistem, amma yəni bildiyim yəni 3 ildən sonra dəyişməlidir. Daha sonra burada müəllimin rolu uşaqların özlərinin qərar verməsinə və yekun nəticə gəlməsinə cavabdeh olan bələdçidir. Amma Montessori də gözə görünməz icra edici idi. Və o tez-tez cütlüklərlə işləyərək uşaqların istəkləri haqqında söhbətlər aparır və onların bir-birlə kömək etməsinə şərait yaradır. Daha sonra gəlirik Valdorf pedaqoji yanaşmasına. Demək, Valdorf pedaqoji yanaşması 1919-cu ildə Rudolf Steiner tərəfindən Almaniyada yaradılıbdır. Səbəbi isə fabrik işçilərinin uşaqları üçün məktəb yaratmaq təşəbbüsü olubdur. Steiner ümumiyyətlə uşaqların mənəviyyatını və inkişaf etdirməyin vacibliyinə inanırdı. O hər zaman qeyd edirdi ki, uşaqları azad ruhda böyütmək lazımdır. Onları böyüklərin rəhbərliyindən kənarda inkişafına şərait yaratmaq lazımdır. Yəni uşaqlar sərbəst olmalıdırlar. Onlar rahat şəkildə özlərini ifadə etməyi öyrənməlidirlər. Yəni böyüklərdən kənarda inkişaf etməlidirlər. Və ən əsası isə Waldorf modeli dedikdə ağlımıza bu gəlməlidir. Yəni o texnologiyanı pisləyirdi. Qeyd edir ki, yəni Steinerin əsas məqsədi texnologiyanın insana verdiyi pis təsirlərin mənəviyyata yarada biləcəyi problemlərə köklənmək idi. Yəni o texnologiyanı pisləyir və uşaqları ondan uzaq olmağa çağırırdı. Nəzərə əsasını isə yəni öyrətmə və öyrənmənin humanist ideyalarla təşkili dururdu. Biz qeyd elədik ki, yəni Montessori-nun da Reggio Emilia'nın da nəzərə əsası var. Eyni zamanda Waldorf modelinin də öz nəzərə əsası var ki, humanist ideyalardır. Ən çox müəllimlərə qeyd edirik ki, o cümlə ilə yadda saxlayın. Humanist ideyalar, yəni nəzərə əsasını humanist ideyalar təşkil edir. Daha sonra uşaqlar belə deyək, 7 yaşa qədər Waldorf modelində xüsusi bir dövr olubdur. Yəni uşaqlar 7 yaşından artıq oxumağa və yazmağa başlayıb, elə məktəbə də 7 yaşında gedibdir. Müəllimin rolunu isə burada belə qeyd edirlər ki, deyir Reggio və Montessori pedaqoji yanaşmalarına nisbətən burada daha çox uşaqlarda bircəlik və bərabərlik hissi formalaşdıran, müdaxilə edən mənəvi bələdçi rolundadır. Burada isə Montessori və Reggio Emilia modelinə nisbətən müdaxilə var. Yəni müəllim uşaqlara müdaxilə edir. Ona görə də müdaxilə edən mənəvi bələdçi qeyd olunur. Bələdçi isə istiqamət verən bir şəxsə deyirik. Biz ona bəzən fasilitator da deyirik. Daha sonra ətraf mühitin rolu. Yəni burada əsasən ətraf mühitdə təbii komponentlərə daha çox üstünlük verirlər ki, oyuncaqlar və vəsaitlərin daha çox taxtadan düzəlməsinə üstünlük verirlər. Ümumiyyətlə digər modellərdə də taxtadan daha çox istifadə olunur, amma Waldorf modelində daha çoxdur. Ona görə əgər taxta anlayışını harda görsəniz, bilin ki, söhbət Waldorf modelindən gedir. Yəni Waldorf modelində uşaqlar taxtalardan daha çox istifadə edirlər. Daha sonra Waldorf metodunda öyrənmə prosesi ardıcıl həyata keçir. Əvvəlcə tanışlıq, sonra tanışlıqdan təcrübə, daha sonra isə təcrübədən anlayışlar əldə edilir. Yəni əgər bir mövzu ilə uşaq tanış olmalıdır, tanış olandan sonra artıq təcrübə əldə edir. Təbii ki, təcrübədən də müəyyən anlayışlar çıxır. İnsan təcrübə əldə edəndən, səhvlər edəndə və ondan təcrübə belə deyək də toplayanda müəyyən anlayışlar, müəyyən qənaətə, fikirlərə gəlir ki, bu belə olsaydı belə ola bilərdi. O da yəni onu qeyd etmək istəyib. Daha sonra sadalanan 3 addım həqiqi öyrənmə prosesinin əsasını təşkil edir. Oyunlar isə həm əyləncə, həm də fiziki aktivlik xarakteri daşıyır. İş formaları isə demək burada qruplarda eyni yaşlı uşaqlar iştirak edirlər. Yəni Waldorf məktəblərində həmişə birgə təhsili və tam əhatəli təbliğ olunur.
Burada yəni inanc və mənşəyi müxtəlif olan 3 yaşından 18 yaşına qədər hər cür qabiliyyətli uşaqlar qəbul edirlər. Daha sonra burada qeyd olunur ki, ailələr və müəllimlər üçün festivallar, teatr tamaşaları təşkil olunur. Məktəb yarmarkaları vasitəsilə icma tədbirlərindən zövq almaq üçün çoxsaylı imkanlar yaradılır. Daha sonra Valdorf nəzəriyyəsinin üstünlüyü uşaqların erkən ixtisaslaşmaq əvəzinə öyrənmə prosesində sevinc tapmaq və uşaqlığın zənginliyini yaşaya biləcəkləri yaradıcı bir öyrənmə mühitini təmin etməkdən ibarətdir. Daha sonra Waldorf tədris proqramı bütün uşaqları nəzərə alan təhsil prinsiplərinə əsaslanan çevik bir pedaqoji təlimatdır. Uşağın inkişafının müxtəlif mərhələlərinə uyğun işləmək üçün hazırlanıbdır. Waldorf məzunları dünyaya olan maraqları və bacarıqları ilə sonrakı təhsildə və iş yerlərində qiymətləndirilir. Müəllimlər, mövzumuz bu qədər. Waldorf modeli qısa bir modeldir. Yəni orada bəzi harda yaranıbdır, niyə yaranıbdır, yaradıcısı kimdir, nəzərə əsası nədir, müəllimin rolu nədən ibarətdir. Yəni bunları bilsəniz qısa olaraq kifayətdir. Testlərdə də yəni zaten uyğunlaşdırmalarda istifadə eləyəcəklər. Belə müəllimlər, ümid edirəm ki, hər şey aydın oldu. Əgər hər hansı qaranlıq qalan məqam olsa, şərh bölməsinə yazıb soruşmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.